Salam əziz izləyicilər, kanalıma xoş gəlmisiniz. Bu gün mən sizinlə çox dadlı, ləzzətli olan ağ qələs müəbbəsini hazırlamasını paylaşacağam. İndi isə gəlin ilk olaraq ağ qələslərin saplaqını təmizləməklə başlayaq. Safları yaxşı təmizlədikdən sonra 3-4 dəfə qilasları yuyuruq. Və bir maşa vasitəsilə və yaxud da tum çıxartmaq üçün olan alət vasitəsilə qilasın tumlarını çıxardıq, bir qaba əlavə edirik. Artıq qilasların hamısını təmizlədim. Sonra isə bişirəcəyimiz qaba şəkər tozu əlavə edirik. Mən burada 2 kilo qilas götürdüyümdən kiloq 700 qram şəkər tozu əlavə etdim. Üzərinə də bir stəkan, bir də stəkanın 1/3-i qədər su əlavə etdim və şəkəri yaxşı qarışdırdım. Üzərinə qılasları əlavə edib qazın aşağı xodunda şəkərin əriməsini gözlədim. Sonra isə şəkər əridikdən sonra ocağın altında çox altdırılıq və gür xodda mürəbbəmizi bişiririk. On dəlavət etmək istəyirəm ki, bişirəcəyimiz qaba 3 kq-dan artıq qilas bişirməyin. Əks halda qilaslar rəngini dəyişir və tündləşir. Artım məbə qaynayır və kənara yığılan köpükləri qaşıq vasitəsilə yığırıq və atırıq. Mürəbbə tez bir zamanda hazır olur. Artıq belə köpürdüyünü gördüyümüz zaman üzərinə qaşığın ucunda limon dozu və yaxud da limon kəsib əlavə edirik. Qışməyini bucür yoxlamaq mümkündür. Bişdikdən sonra altını bağlayırıq və üzərinə qalan xırdı köpükləri salfet vasitəsilə təmizləyirik. Mürəbbəimiz artıq hazırdır. Çox dadlı, ləzzətli mürəbbə alındı. Eyni zamanda rəngi də çox gözəl alındı. Siz də buyuruq bu üsulla bişirə bilərsiniz. Bişirən hər kəsə nöş olsun.